Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Ordubad rayonunun Nəsirbaz kəndindən, Hikmət müəllimcinin həyətindən də gözəl görüntülərimiz, o qədər mükəmməl görüntülər var ki, sözünü ifadə eləməyə adam çətinlik çəkir. Ya gərək yazıçı, şairi olasan ki, bu gözəllikləri vəsf eləyəsən. Bizim də əlimizdən o gəlir ki, gözəl görüntüləri öz kameramız vasitəsilə qeydə alaq, izləyicilərimizə çatdıraq, onlar da vətənimizdə belə gözəl görüşələrin olduqlarını görsünlər. Artıq izləyicilərimizin əksəriyyəti Nəsirbaz kəndini tanıyır. Onun Kəfşəni kolluğunu belə tanıyanlar var. Hər tərəf yamyaşıl. Hava yaxşıdır. Bir neçə gündür ki, yağıntılar davam edir. Ancaq günün saatlarında, 1-2 saatda olsa günəş üzünü göstərir. Vaxtlar da uzanırlar. Buludlar dağların zirvəsindən yenə bizi mühasirə almağa çalışır. Ancaq çox sürətli deyillər. Yaxın zamanlarda Hikmət müəllimin ad günü idi. Ona gün münasibəti ilə təbrik elədi, yalnızlıq qeyd eləyə bilmədi. Keçən 60 illik yubiley idi. Təntənəli surətdə qeyd olunmağı gözlənilirdi. Xəstəliklər düşdü araya. Səxirə saldı. Bu il də təbrik elədi. Təvazö şarlığından təbrikləri qəbul elədi. Ancaq yenə razı deyildi ad günün qeyd eləməyə. Hər gün ömürdən gedir, biz də Hikmət müəllimi bir daha təbrik edirik. Bu gün yüngül varı da olsa, bir süfrə arxasında əyləşəcəyik. Belə gözəl məkanda, baharın belə gözəl çağında, təbiətin qoynunda dincəlməsən, daha nə vaxt dincələsən? Hikmət müəllimin bağında biraz gəzinim. İşlərə mən kömək eləməli idim, ancaq Hikmət müəllimdən xahiş elədim ki, belə gözəl görüntüləri də qeyd eləyək. İzləyicilərimizə çatdıraq, razılıq da verdi. Az bir zamanımız var, bir sanat yarım müddətində. Həm kabab eləyib yeməliyik, həm də ətrafdan gözəl görüntülər almalıyıq. Artıq mangalımız alovlandı, kömürlə qızışdırdıq, kömür də tivi kəndindəndir. Turgutun kömüründəndir. Neçə gündə yağışlar davam edir. Bütün odunlar islanıb. Örtü yerdə biraz odun vardı. Tapdıq şəhətli qızışdırdıq. Neftdən istifadə eləmək istəmirik. Kebabdan qoxusu gələr. Kebab eləmək üçün körpə quzu ətindən istifadə edəcək. Quzu da demək olmaz bəlkə 7 aylığını geçib. Doğulu ətindən doğulamışıq hazırdır. Hikmət müəllim onları işə düzəndə bir daha qeyd eləyərəm. Quyruq da var istəyənlər üçün quyruq kebabı da olacaq. Bağda qaymaq çiçəkləri də açıb. Keçən videolarımızda nərgiz gülünü çəkmişdik, ona qaymaq çiçəyi dedilər. Buradakı sarı çiçəklərə nərgiz gülü. Mən əksini fikirləşirəm. Həmişə elə qaymaq çiçəyi kimi tanımışıq. Uzun olur bunlar. Gövdələri uzun, bir neçə qanada ayrılırlar. Bu çiçəkdir, qaymaq çiçəyi. Sulu yerləri çox sevir. Ağ kənarında şıpır var, əvvəliyə də rast gəlmək olar. Hikmət müəllim bağlığa da, bağbanlığa da meyilli insandır. Toxlu peyvastlar vurur, keçən videolarımızda çəkdik iməzlik Hikmət müəllimin təşəbbüsü ilə keçirilmişdi ki, sıra ağaçlara, mədəni ağaçlara zalaq eləyək. Zəviz ağacında zalaq eləyə bilir. Bizim kətlərdə çox da zəviz ağaçlarını zalaq eləmirlər. Əkirlər necə çıxdısa, çətin, mədəni, elə də
saxlayırlar. Çinar ağaçları Nəsirabad kəndində çiçəklərin soğuğu bu il çox doludurlar. Bu alma ağaçları bir neçə ildir ərsəyə gəlib, balacaydılar. Yaxşı qulluq olunub. Smirenko var. Bilmirəm Qızıl Əhməddən peyvənd eləyib, Hikmət müəllim yoxsa yox. Bu ildə soğuklu peyvastlar vurub. 1-2-3 elə yaxınlığında. Baldırman indi dağda gözələrdə heç belə qalxmayıb. Çəkmədən su çəkilib. Suyu bol, torpağa mümbüt, baldırman avqust ayında adamlar hündür olacaq. Ən azı 2 metr yarım deyirəm mən. Hələ bəlkə daha da uzun ola bilər. Yasemin ağacı dəstəyə atıb, ağac dişi oldu, tam dəyik deyə bilmərəm. Çox xoş ətri var. Çiçəklərdən bəlkə ən xoş ətirlisi. Həyətdə göbələk də tapdım. Səmən göbələkdi. Yağış yağdı, isti vurdu, bir sanada böyüyür. Gövdəsindən ayırmıram, amma bugün istifadə eləməyəcək. Dağ göbələyi olsaydı, onu da kebabını eləmək mümkün idi. Göbələklərin altından bir balacası çıxıb, yub yumuşaq. Çox başqa hiss yaşayır adam göbələyə toxunanda. Bir deyil həyat axtarsaq, neçəsini tapa bilərik? Nəsirbaş kəndində səmən göbələkləri həyətlərdə olur, axtarmaq üçün kolluya getməyə ehtiyac yoxdur. Bəlkə çox tapmaq istəyənlər kollu şəfşənlə üst salar. Dağlardan gəlir, buz kimi sudur. Qarşıdakı axırıncı zirvə var. Onun ətəklərindən çəkib gətiriblər. Qışda qar yağandan sonra oğlağın gözünə başlatmaya getmək o qədər də asan olmur. Ona görə də faizdan borulara xidmət edirlər, təmir olan yerlər təmir olunur. Həyətdə yarpız var. Vaxtı geçib kəndirinə yemək olmaz, şüksü olmaz. Ancaq dəmləməsindən istifadə eləmək olar. Çox qüvvətli antibiotikdir. 4 dənə peyvənd də buradadır. Sayısan həyətdə 50-yə qədər peyvaz görsənir. Üçü də burada. Hikmət müəllim arıların aran kətlərini aparıb. Zulfanın Zoğa kəndindədir. Bir müddətdən sonra gətirəcək Nəsirbazın güllü şəfşəninə. Bu yerlərin balının tamı da bir başqadır. Bitkilərin ömrü o qədər qısadır ki, çiçəklərin. Çox tez nektar hasil edirlər. Çalışırlar ki, payızın sərt ayları gəlməmiş vegetasiya dövrlərinin sona yetirsinlər. Ona görə çiçəkləri də o qədər ətirli, balları da o qədər aromatlı olur. Bağın ətrafında da nə qədər zır armut, zır alma alsa varsa hamısına peyvənd vurmağa çalışılır.
Həyətdən kənarda yamaşda da çoxlu cür armudlar var. Onların da bir qisminə peyvənd vurulub. Gələcəkdə çalışacağıq ki, imkan daxilində bütün zırağaç, zırağaçlar peyvənd olur. Nəsirbaz kəndindən də görüntülərimiz möhtəşəm görüntülərdir qarşıda. Gülüm-gülüm dağıdır Nəsirbaz kəndinin simgəsi. Haradan baxsan ilk olaraq bu dağı görərsin. Qaymaq sahə deyilən ot budur. O da ətirli deyil. Yılvarı ətri var. Başqa sarı istəkli otlar da var. Səhv eləmirəm, sadı zəndi çiçəkdir. O da min bir dərdin dərmanıdır. Əgər o deyilsə, izləyicilər yorumlarda yazsınlar. Çox çiçəkləri yerli adlarla adlandırırıq. Başqa bölgələrdə başqa adlar ola bilər, elm adlarını bilməyə bilərik. Evdən elektrik çəkilib, çünki həmişə istirahat elədiyimiz məkandır. Axırıncı nöqtəsi Almağazının qanadıdır. Yol boyu da elektrik xəttindən qollar ayrılıb ki, yolu işıqlandırılsın. Çünki həmişə günlük saatlarında olmuruq burada ayaq hükümet müəllimin qonaqları. Keçən çox dolu gətirmişdi bu alma. Bəlkə də o bir il idi, səhv salıram. Bir sona qədər alması olardı. Samavarımız. Dəmkeşin üstündə də çaynikimiz var. Ancaq hələ samavarı odlamamışıq. Ocağımız qızışsın. Köz soxulandan sonra samavara da əlavə eləyərik. Hikmət müəllim, gələ indi mən işləyərdim, sənə əziyyət verdim. Hələ gələməz, qonaqsa. Video görüntülər alın. Heç bir problem yox. Sonra köməkli süfrəni təşkil eləyərik. Bizim də. Mənim də işimdən mühüm işlə məşğulsan. Və baxsınlar bir təbiətin qoyunda olmayanlar da dincəlsin. Baxmaqla dincəlmək olmayacaq, Hikmət müəllim. Yayda qonaq dəvət eləmiş izləyicilərimizi. Çox gəlsələr. Böyük məmnuniyyətlə. Mütləq gətirərik Nəsirbaz kəndinə. Sizin bağdan istifadə eləyərik. Mütləq gəlməlidir, Allah qorusun. Gözümüz düşmüyük hələ, yox. Kompotumuzu da hazırlayaq, işlərimizi götürək. Düşsək ancaq çatarıq. İnşallah çatdıracaq, problem yoxdur. Körpə quzartı ləzzət eləyəcək. 6 ayın geçib, yəqin ki, toğla adlandırmaq olar. Ancaq əti çox körpədir. Çox körpədir, kəbrədir. Ocağı da yeyirəm ki, tez alışsın. Kömür bəs eləyir, yoxsa əlavə eləyim biraz? Çox, bəs eləyir. Samavara da töşəcəyik, artıq qalanların tökəyik. Samavara da töşəcəyik. Görəcək. Yaxşı közdür. Barağazın közdür. Bu dağların qoynunda kim 100 il yaşamasa, günahın özündədir. Rəhmətli şairimiz Osman Sarıvərli demişdi. Onda təbiətin bu gözəl anlarında istifadə eləmək lazımdır. Ömür də geçir, fəsil də birazdan sonra satacaq.
Hikmet müəllim zənci istəyirsən bu otu deyirdi. Hə, o zənci saydı. Həddindən artıq. Kətdə buna biz başqa ad vermişik. O qədər də yaxşı adı yoxdur. Ancaq internetdən araşdırsalar baxarlar ki, neçə dərdin dərmanıdır. Onun gövdəsini qırıb ağzımızda əzib zəzə eləyirdik, mızqan kimi istifadə eləyirdik. Çox acı olur, yəqin elə xeyri də bu acılığındadır. Gözümüz yavaş yavaş qızarır, Hikmət müəllim də kababları duzlayır. Mangal yeri istəyəsi aldı Hikmət müəllim. Hə, bunu Əlşin əskəriyə gedəndə bir günün içində düzəltdim. Ki, o iştirak eləyəndə adamlar elə qoysun yanımıza, öz yanımızda eləyək kababı. Böyründə də alətləri yığmaq üçün maşın diskisindən düzəldir, dəhrə qoy, şiş qoy. Həm də ki, ora qazanı qoyursan buğlama bişirəndə. Hə, buğlama. Buğlama üçün nəzərdə. Yelpazənə də atıram ora. Yelpazən də yaxşı yüngüldür. Mən ağır faner kanını eləyirəm. Ondan gələk. Bir dənəsi mangal dəstəyin yanına düzəldən. Yaxşı qızarıb. Məncə 5 dəqiqə səhməz pişər. Körpət, kömrümüz də o ki var qızarıb. Samavarı da salmışıq. Tüstüsü yoxdur, ancaq xısın-xısın yanır. Kömür töymüşəm. Hikmət müəllim qapını girəcəyində göbələk vardı, dərmədim. Onu dərib indi kebab eləyərik. Səmən göbələyindən olar. Haa, necə olmaz, necə olmur, olar. Bizim ərazidə zəhərli göbələklər yoxdur, istənilən göbələyi tapıb yemək olar. Hikmət müəllim, icazə versən bu videonu kanalımızda paylaşarıq. Heç bir problem yoxdur. İzləyicilərimiz də qonaq gəlmək istəyirlər. Böyük məmuniyyətlə. Nə vaxt gəlsələr, qulluqlarında duraq, gəzməli, görməli yerləri aparaq. Sizin də dünyanın çox yerində dostlarınız var. Son zamanlar onlar da gələ bilmir. Heç biz də bir kənara çıxa bilmirik. Xəstəlik savuşsun. Bir nəhə söz verirlər. Allah qoysa bu yolcada açılandan sonra Almanyada da dostum var, Bilal. Tələbə yoldaşımdır, dostumdur. Bakıda dostum var, Elçin, Mehdizadə. Tələbə yoldaşımdır, yaxın dostu, anıbət, rayət. Bunların hamısı söz veriblər ki, bu il qismət olsa gəlsinlər, görüşək. Onların əlaqə saxlaya bilirsiniz? Əlaqə saxlayırıq, qrupamız var. 44-30 institutdakı qrupamız indi bizim qrupumuzun nömrəsidir. Kanalımızın linkini də atarıq onlara, izləyərlər. Çox yaxşı olur. Qrup yoldaşlarımızdan bir nəfər fiziki tərbiyyə müəllimləri üçün marş yazmışdı. Bu yaxınlarda həkimlər üçün bir marş yazdı. Rayət adında istedadlı bir oğlanımızdı. Elə institut vaxtımızda çox istedadlı idi. Elə indi də yazıları olur. Çox istedadlı oğlanı. İnstitutda fərqdə müəllim qalmışdı. 2 dənə marş yazıqdı. 80-ci illərdə oxumuşuz Hikmət müəllim. 82-ci ildə Azərbaycan bədən tərbəsinin üstündə. O vaxt iki obadını bədən tərbəsinin üstündə. 82-ci ildə. Səhv eləmirəm, sonunda karate ilə də məşğul idi. Hə, o vaxtlar karate respublikada yeni başlamışdı fürsət almağa. O ilk qalan quşlarından biri idik. O qədər təbliğ eləmişdi ki, biz kətdə hamı karateyə olmaq istəyirdik. Hə, o vaxt bir qadağan şeyə biraz insanlar meyilli olurlar. Gəlir müəllimin oğlu İlyas da gəlirdi, Hafiz müəllim gəlirdi, ondan söhbət edirdi. Çox görüşmək istəyirdik ondan, ancaq son zamanlar o da kanalımızın izləyicisidir, ona da buradan salamlar göndəririk. Videonun əvvəlində də qeyd elədim, Hikmət müəllimə günü münasibətlə təbrik edirik. Hə, çox sağ ol, gecdir, sağ olun, təşəkkür edirəm. Keçən yübiley eləməli idik, xəstəlik səbəbi ilə, koronavirus səbəbi ilə təxirə düşdü. Bu ildə elə xəstəlik davam edir, ancaq ömürdən, gündən gedir.
bir məclisdə də olsa qeyd eləyərik. İnşallah. Kollektiv demişəm bir cümlə, uşağım hələ zaman yetişməyib. Dozlu su həll eləmədi, ancaq çox da alovlanmış. İki yerdə çəkəcəm. Orada olmayacaq, bu yerdə çəkəcəm, yerini dəyişirəcəm. Sağ olun, hörmətli izləyicilər, bu gözəl görüntülər qarşısında insan lal olur. Görüntülər danışmalıdır, biz susmalıyıq, ancaq bəzən danışmayanda da olmur. Sağ olun, növbəti videolarda görüşərik. Bundan sonra bir həftə müddətində asudəyik. O müddət ərzində çalışacaq, təbiətin gözəl görüşələrini çəkib sizlərə göstərək məclislər quraq. Salamat qalın, növbəti videolarda yenə görüşərik.